Xocavənddə fəhlələrin olduğu mikroavtobus aşıb 11 nəfər xəsarət alıb. Biləsuvar rayon sakini Pənah Quliyevin idarə etdiyi mikroavtobusun əyləc sistemində nasazlıq yaranıb, idarə etmədən çıxan nəqliyyat vasitəsi aşıb. Xəsarət alan şəxslərə ilkin tibbi yardım göstərilib. Məlumata görə qəzaya uğrayan mikroavtobus işğaldan azad edilən ərazilərdə fəaliyyət göstərən şirkətlərdən birinə məxsus olub. Hər bir xəstə üzərində bədənin çox sayılı yaraları, kəsilmiş, deşilmiş yaralar aşkarlanıb. Birincili cərrahi işləmədən keçib xəstələr və ilkin müayinələr icra olunub. Hər birisinin vəziyyəti orta ağır olaraq qiymətləndirilir.